Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri Bəkir Pakdəmirli Füzuli, Cəbrayıl, ardınca isə Zəngilanda oldu. Onu Azərbaycanın Kənd Təsərrüfatı Naziri İnam Kərimov, eləcə də Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev müşayiət edirdi. Hər üç nazir Zəngilan rayonunun Ağalı kəndi ərazisində salınan qardaşlıq bağında meyvə ağacları əkdilər, ardınca isə Azərbaycan və Türkiyə jurnalistlərinə açıqlamalar verdilər. İndi həmin açıqlamaları sizə təqdim edirik. Evet, çok değerli basın mensupları, çok kıymetli dostum, arkadaşım, mevkidaşım İnan Bey. Sabah erken saatlerden itibaren Karabağ bölgesine intikal ettik. Tabii maalesef bölgenin ihmal edilmişliği, son 30 yılda bir çivi çakılmamıştı. Hakikaten bizi de üzdü. Aslında bana göre, benim gördüğüm kadarıyla Ermeniler burayı şey yapmış, yani buradan bir gün gideceklerini biliyorlarmış gibi davranmışlar. Çünkü bir yere işgal eden birçok ülke gördük. Hepsi bir bina yapma, ondan sonra bir tesis yapma konusunda hep birbirleriyle yarışmıştır tarih boyunca. Maalesef burada 30 yılın ihmal edilmişliği var. Ama ben bunu da aslında bir avantaj olarak da görüyorum. Çünkü gerçekten bu bölgede ciddi bir şekilde tarım ve hayvancılık potansiyeli var. Sabahtan beri incelemelerimizi yaptık. Mevkidaşımla beraber ilk tarım faaliyetinde yıllar sonra birlikte iki traktör yan yana korunga tohumu ekerek başlatmış olduk. Bu tarım faaliyeti tabii ki korunga tohumu hem kuraklığa dayanıklı hem de hayvancılığa çok faydalı. İnşallah burada yerleşimin başlamasıyla beraber de çok ciddi bir şekilde tarım ve hayvancılık yapılabilecek bir potansiyel var. Bildiğiniz gibi bölge henüz maalesef askeri mühimmatlardan ve diğer tehlikeli unsurlardan arındırılmış bir bölge değil. Ama yavaş yavaş da bu çalışmalar sürüyor. Bölgenin imara açılmasıyla beraber, yerleşenlerin olmasıyla beraber bölgede de ciddi bir tarım ve hayvancılık faaliyeti sürdürülebilecek gibi gözüküyor. Tabii ki Azerbaycan'ın büyük bir zaferi var burada. Yine sizlerin nezdinde tüm Azerbaycanlı kardeşlerimizi kutluyoruz. Tabii ki zaferin hemen ardından Sayın Cumhurbaşkanımızın emir ve talimatlarıyla da ben bölgeye geldim. Çünkü burada savaş bitti ama yeni savaş başlıyor. Bu savaşın adı ekonomik savaş. Bölgede tarım ve hayvancılığın yapılması, ekonomik anlamda bölgenin faaliyet tekrardan Azerbaycan ekonomisine kazandırılması bir o kadar önemli. Ama A'dan Z'ye, yani hem tarım, hayvancılık, hem su planlaması, hem tekrar imar edilmesi, enerjinin planlanması, bunların hepsinde Azerbaycan'ın çok büyük bir avantajı var. Çünkü bölge bugün boş. Toprakların önemli bir kısmı devletin toprakları. Bunların hepsinin planlanma şansı var. Biz dost ve kardeş Azerbaycan'ın yanındayız. Bakanlığımız yanında, hükümetimiz yanında, Sayın Cumhurbaşkanımız dost ve kardeş Azerbaycan'ın yanında. Bu unutulmasını isteriz. Biz de hemen bu zaferin akabinde de ekonomik faaliyetlere katkı sunmak için de bu bölgeye geldik. Şimdi bulunduğumuz Zengilan bölgesinde de 2620 fidan dikimini başlattık. Bu tabii ki sembolik. Bunun çok daha fazlası gelecek. Buranın tarım ve hayvancılık açısından planlanması, eğimli arazilerin ağaçlandırılması, düz arazilerde tarım yapılması, mera ve yaylaklarda da hayvancılık yapılması konusunda da çalışmalarımız sürüyor. Bugün burada vişne, elma, armut, erik ve kiraz gibi türleri dikiyor olacağız. Zengilan'ın topraklarıyla da işte bunu buluşturmuş olduk. Bir nevi dostluğumuzun bir nişanesi olarak işte buradan başlamış olalım istedik. İnşallah hep birlikte Azerbaycanlı kardeşlerimizle birlikte Karabağ'ın tarımsal imar ve inkişafında birlikte gerçekleştiriyor olacağız.
Ben bu vesileyle bugün bizlere de eşlik ettiğiniz için çok çok teşekkür ediyorum. Sayın mevkidaşıma da teşekkür ediyorum. Son 2,5 yıldır zaten çok kendisiyle verimli bir ilişki içerisindeyiz. Azerbaycan ve Türkiye arasında karşılıklı tarımsal konularda hem bilgi alışverişi hem desteğimiz zaten vardı. Devam ediyordu. Karabağ'la birlikte de bu desteğimizi de karşılıklı olarak artırarak sürdüreceğiz. Ben hepinize teşekkür ederim. Ben de ilk nöbede hürmetli nazirimiz Bekir Pakdemirli'ye, dostumuza öz teşekkürümü bildirirəm bugün bu Azerbaycan'a sefer etmesi ve hususuyla da bizim işğaldan azad edilmiş regionlara, hususuyla da Zəngilan rayonuna sefer etmesiyle bağlı öz teşekkürümü bildirirəm. Biz hal-hazırda bildiğiniz kimi Ağalı kendi ərazisindəyik ve Cənab Prezidentin tapşırığı ilə burada Ağıllı kəndin salınması nəzərdə tutulur ve ümumiyyətlə Türkiyə bildiğiniz kimi aqrar sahədə, tarım sahəsində ən öndə gedən və ən müasir texnologiyalar tətbiq edən və ən yüksək nəticələr göstərən ölkələrdən biridir. Və digər tərəfdən də əlbəttə ki, Türkiyə hər zaman olduğu kimi Azərbaycanın qardaş ölkəsidir və bütün məsələlərdə daim Azərbaycanla birlikdədir. Ona görə də digər sahələrdə olduğu kimi aqrar sahədə də bizim Türkiyə ilə əməkdaşlığımız tam təbiidir, qaçılmazdır və zəruridir. Və biz burada işğal edilmiş ərazilərdə kənd təsərrüfatının müasir standartlar əsasında müasir texnologiyalar tətbiqi ilə qurulmasını planlaşdırırıq və bu sahədə də Türkiyə ilə əməkdaşlığımızı planlaşdırırıq. Bildiyiniz kimi işğaldan azad edilmiş ərazilər kənd təsərrüfatı baxımından böyük perspektivə malikdir və bu ərazilər ənənəvi olaraq Azərbaycanın həm heyvandarlıq baxımından, həm bitkiçilik baxımından, həm meyvəçilik baxımından, üzümçülük baxımından ən qabaqcıl regionlarından biri olmuşdur. Əlbəttə ki, bu ənənələrin bərpa edilməsi, xüsusilə də taxılçılığın, heyvandarlığın, meyvəçiliyin və tərəvəçiliyin müxtəlif istiqamətlər üzrə artıq işlər başlanılmışdır. Və bugünkü günə qədər 7000 hektardan artıq Cənab Prezidentin tapşırığı ilə əkinlər aparılmışdır və artıq mövsümün gəlişi ilə bağlı biz yazlıq əkinlərin də başlanması nəzərdə tutulur. Digər sahə meyvəçilik sahəsidir və biz təbii olaraq Ağıllı kəndin ərazisində Türkiyə və Azərbaycan qardaşlığının simvolu olan, təcəssümü olan qardaşlıq bağının salınmasında iştirak etdik və əlbəttə ki, bu ilkin bir addımlardır. Biz nəinki meyvəçilik sahəsində, o cümlədən heyvandarlıq sahəsində, bitkiçilik sahəsində öz əməkdaşlığımızı inkişaf etdirəcək. Bizim buraya səfərimizdən sonra əlbəttə ki, bizim mütəxəssislər də daimi sıx əlaqədə işləyəcəklər. Həm heyvandarlıq sahəsində, həm bitkiçilik sahəsində, o cümlədən təcrübə mübadiləsi sahəsində bu əməkdaşlıq daha da sıx xarakter daşıyacaqdır və ümid edirəm ki, biz Bəkir bəylə bir neçə ildən sonra, 2 ildən sonra bu artıq qardaşlıq bağının məhsullarından sizinlə birlikdə inşallah dərəcəyik, bəhrələnəcəyik və sevinəcəyik. Çox sağ olun. Çox sağ olun.